Cəlilabadda yerli turistləri istirahət mərkəzinə aparan avtobus qəzaya düşüb. Nəticədə 2 nəfər ölüb, 10 nəfər yaralanıb. Hadisə 6 iyun tarixində səhər saat 9 radələrində rayonun Sadatlı kəndi ərazisində qeydə alınıb. Qəzaya düşənlər tikiş sexində çalışan dərzi və fəhlələr olub. Əmək haqlarını yenicə alan 11 iş yoldaşı istirahət günlərini dəyərləndirmək məqsədi ilə eyni nəqliyyat vasitəsi ilə yola çıxıblar. Sadatlı kəndindəki istirahət mərkəzlərindən birinə doğru hərəkət edən avtobus idarə etməni itirərək dərəyə aşıb. Nəticədə 2 nəfər Cəlilabad şəhər sakinləri, 1970-ci il təvəllüdlü Şükürova Kəmalə İsaq qızı və 1960-cı il təvəllüdlü Kazımova Səbiyyə Məhərrəm qızı aldıqları xəsarətdən hadisə yerində keçinib. Müxtəlif dərəcəli bədən xəsarətləri alan 10 yaralı Cəlilabad rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə hospitalizasiya olunub. Rayon mərkəzi xəstəxanasına 06.06.2024-cü tarixdə saat 9.30 radələrində yol nəqliyyat hadisəsi nəticəsində 9 nəfər xəstə daxil olmuşdur. Onlardan 8-i qadın, 1-i kişidir. Müayinə zamanı bədən müxtəlif nahiyələrin müxtəlif çoxsaylı travmaları qeydə alınmışdır. Xəstələrdən 3-ünün vəziyyəti orta ağır, 6-ünün vəziyyəti kafidir. 2 nəfər həkimə qədər ölüm halı qeyd olunmuşdur. Xəstələr tərəfimizdən müayinə və müalicədədir. Hazırda mövsümlə əlaqədar rayonlara təşkil olunan turların sayı artıb. Təəssüf ki, belə səyahətlərdə qeyri-müntəzəm daşımalar zamanı nəqliyyat vasitəsinin texniki vəziyyətinə, sürücülərin reys qabağı tibbi müayinəsinə, onların iş və istirahət rejiminə nəzarət olunmur. Cəlilabad rayonunun Sadatlı kəndində baş verən bədbəxt hadisədən sonra Baş Dövlət Yol Polis İdarəsindən bölgələrə üst tutmağa hazırlaşan sürücü və sərnişinlərə müraciət ünvanlanıb. Bildirilib ki, yola çıxarkən nəqliyyat vasitəsinin texniki xarakteristikasının keçilən yolların relyefinə uyğun olmasına, gedilən ərazinin meteoroloji şəraitinə və sürücünün iş təcrübəsinə xüsusi diqqət yetirilməlidir. Baş verə biləcək ağır qəzaların qarşısının alınması və təhlükəsizliyin təmin edilməsi məqsədi ilə fərdi qaydada ekskursiyalar təşkil edən şəxslərdən belə səfərlər zamanı yalnız bu sahədə ixtisaslaşmış turizm şirkətləri vasitəsilə həyata keçirmələri xahiş olunur. Eyni zamanda avtobus və mikroavtobus sahiblərinin, eləcə də onları idarə edən şəxslərin nəzərinə çatdırılır ki, Respublikanın avtomobil yollarında ayrı-ayrı şəxslərin təşəbbüsü ilə Respublikanın regionlarına qanunsuz daşımalarını təşkil etməsi hallarının aşkar ediləcəyi təqdirdə həmin nəqliyyat vasitələrinin hərəkəti qadağan edilməklə sürücüləri barədə inzibati tənbih tədbirləri görüləcək. Qeyd edək ki, yaralıların müalicəsi hazırda Cəlilabad rayon mərkəzi xəstəxanasında davam etdirilir. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma